Mingəçevir şəhərində yataqxanada yanğın baş verib. Baku TV xəbər verir ki, yanğın zamanı 5000 manat pul və qızıl zinət əşyaları yanıb. Hadisə Mingəçevirdə məcburi köçkünlərin yaşadığı binada qeydə alınıb. Şəhərin Naxçıvan küçəsi 31 ünvanında 5 mərtəbəli binanın 5-ci mərtəbəsində qəfil baş verən alovlanma tez bir zamanda ətrafı bürüyüb. Alovun qarşısını almaq mümkün olmadığı üçün hadisə yerinə yanğın söndürənlər çağırılıb. 4 avtomobil və canlı qüvvə binada baş verən yanğını söndürə bilib. Hadisə zamanı ev sahibi Samir Kərimov az yaşlı övladlarını xilas etmək nail ola bilib, amma toy üçün saxlanılan pul və qızıl zinət əşyaları yanaraq yararsız hala düşüb. Yanğının baş vermə səbəbləri araşdırılır.